Bizim məmləkətdə, Azərbaycanımızda toy və nişan mərasimlərinə icazə verilən andan, təbii ki, müəyyən şərtlər və məhdudiyyətlər altında bunlar, bu şərtlər olacaq və bu şərtlərdən də ən əsasından biri nə idi? Həmin mərasimlərdə iştirak edənlərin COVID-19 pasportlarının olması. Yəni, kim əgər toya, nişana getmək istəyirsə, vaksinasiyadan keçməlidir. Görünür, məhz bu tələb peyvəndlənmə prosesinə təsir edib. Vaksinasiya ilə bağlı statistika belə deməyə əsas verir. Son bir həftənin statistikasını çıxartmışıq. Fərqi özünüz görəcəksiniz və statistikada son iki gündə də ciddi artım müşahidə olunur. Hətta belə deyək, biz könüllüdür dedik. Vaxt gəldi, vədə yerişdi, zəruridir, hətta məcburidir. Çünki əgər qohumunun, mənim məsələn, əmim qızının xeyir iş olacaq. Getmək istəyirəmsə, mütləq ki, bu pasportu alacağım. Və beləliklə, kimlər, nə qədər insan bu son həftədə vaksinasiyadan keçdi. Şənlik mərasimlərinin keçirməsinə icazə verilməsi vaksinasiya prosesini bir daha sürətləndirir, deyir və faktları gətiririk. Statistik rəqəmlər 18 iyunda 38.076 nəfər vaksinasiya olunub. 19 iyunda 40.709 nəfərə peyvənd vurulub. 20 iyun 32.795 nəfər vaksinasiyadan keçir. 21 iyun fərqə baxın, 215 nəfər peyvənd olunur. Hər halda toydan son əsas biz 3 rəqəmi deyək. 22 iyun 42.843 nəfər vaksin olunur. Saya baxın, artıma baxın. 23 iyunda artıq xəbər gəlibdir. Biz bilirik ki, toy olacaq. 47.824 nəfər vaksinasiyadan keçir. 24 iyunda nə baş verir? 66.010 nəfər peyvənd olunur. Əminəm ki, biz bu siyahını uzatsaq, 100 minə çatan rəqəmlər olacaq. Hər halda bu bizim təhlükəsizliyimiz üçündür. Bunu da unutmayaq və vaksinlərimizi zamanında etdirək.